Mədəni İnkişaf Mərkəzi İctimai Birliyinin təşkilatçılığı ilə Nərman Nərmanov adına Mədəniyyət Mərkəzində Azərbaycan Xalq Cümhuriyyətinin 100 illiyinə həsr olunan Əsgərlər Unudulanda Ölürlər sənədli filmi nümayiş olunub. İctimai Birliyin sədri Gəray Əlibəyov bildirib ki, ekran əsərində 1920-ci ildə Azərbaycana soxulan 70 minlik 11-ci Qırmızı Ordunun qarşısına birinci çıxan və son nəfəsinədək düşmən qarşısından çəkilməyən Yalama qarnizonunun 350 igid əsgərinin taleyindən bəhs edilir. Qeyd edək ki, filmin çəkilişləri Bakıda, Yalamada, Xaçmazda, habelə Gürcüstanda, Türkiyədə və Rusiyada aparılıb. Filmin ssenari müəllifi Arif Əliyev, quruluşçu rejissoru Rövşən Almuradlı, baş operatoru Rafiq Əliyev, bəstəkarı Vaqif Gərayzadə, icraçı direktoru Nicat Məmmədov, prodüseri İqbal Məmmədəliyevdir. Film üçün bəstənilən mahnıların mətnləri, şəhid əsgərlərinin son məktublarında yazdıqları şeirlər əsasında tərtib olunub. Son dövrlərdə əsgərlər vurulanda yox, unudulanda ölürlər. Mövzusu ətrafında silsilə tədbirlər həyata keçirilir. Belə bir filmin yaradılmasında da biz çox məmnun olduq ki, bu filmi biz öz təhsilimizə götürdük ki, Azərbaycan daxilində və Azərbaycandan xaricdə bu filmin təbliğatı ilə məşğullar. Bizim başlıca məqsədimiz ondan ibarətdir ki, biz xüsusən müasir gəncliyimizə şərəfli və ləyaqətli həyat üçün bir nümunə verir. Şəmistan Fikrətli, Valid Kərimov, Dünya TV.